Bakı yük stansiyasının əhvətli neft doldurma sahəsində 20 yaşlı gənc 25 vaqonluq qatarın altından keçməyə cəhd göstərib. Bu zaman qatar hərəkət edib və o vaqonun təkərləri altında qalaraq həlak olub. Əməkdaşlarımız hadisə yerinə yollanıb və gördüklərinə təəccübləniblər. Dəmir yolunun bir addımlığında tikilən evlər və şlangbaunsuz yolda hərəkət edən qatarlar. Sakinlər bu yolda tez-tez qəzaların baş verdiyini deyir. Mövzunu araşdırmışıq, İlahə danışacaq. Bura kənd Əhmədli deyilən ərazidir. Hansı ki, yük vaqonlarının hərəkət etdiyi bu dəmir yol reyslərinin üzərində dünən 20 yaşlı gənc həyatını itirib. Mən deyərdim ki, burada yaşayan digər insanların da həyatı təhlükə içindədir. Çünki yaşayış evləri dəmir yol reyslərinə çox yaxın tikilib və burada heç bir ayrıcı hasardan istifadə olunmayıb. İndi eşitmişəm, belə çox qorxmuşam da belə. Həyəcanlıyam çox. Uşaqları bana indi bir kızım bir evdədir. Maması tapışırıb ki, indi eşitmiş ya biz ilə belə. Təsadüfən biz gəlin, məktəbin gələndə eşitdik belə hadisəni. İnan şoktu yox. Tək bırakmırıq uşaqlara ki, həməşə özümüz apar götürürük. Bu tarafa keçən qəsəbiyə keçən proyezdən keçiyik. Biz valideyn kimi də əlbəttə tapışırıq ki, yanı keçməyi, dəmir yoluna çıxmayı. Bunu biz tapışırıq. Ses eləyir, yollar gedəndə evlərə tərpənir. Ona görə yatmaq olmur, oturmaq olmur. Hamımız xəstə adamlarıq. İstəyərsin ümumiyyətlə ya qatar yolu dəyişsin, ya evləri buradan köçürüb başqa yerə yerləşdirsin? İstəyərdik, valla istəyərdim. Mən sözsüz edəm, bir gün istəyərdim, mən səhər yığam, beşimi keçərəm. Bu evlərin köçürülməyini istəyərsiniz mi qatar yolundan? Əlbəttə ki. Köçürsələr siz köçərsiniz? Bəli, bəli, birinci mən köçərəm. Sakinlər başqa əraziyə köçürülmələrini istəsələr də, hələ ki onlara aidiyyatı qurumdan belə bir təklif gəlməyib. Təbii ki, burada evlər dəmir yolu salınandan sonra tikilib və sakinlərdən aldığımız məlumata görə sonuncu tikilən evin ən azı 20 yaşı var. Evlər tikilən ərazinin yaşayış üçün nə qədər təhlükəli olduğunu sakinlərlə yanaşı aidiyyatı qurumlar da bilsələr də, zamanında hansısa formada buna göz yumanlar olub. Hazırda isə kənd Əhmədli deyilən ərazidə həyatı təhlükədə olan onlarla insan yaşayır. Bədbəxt hadisənin baş verdiyi Bakı yük stansiyasının Əhmədli neft doldurma sahəsində qatar və maşınların iştirakı ilə yol nəqliyyat hadisələrinin tez-tez baş verdiyi deyilir. Səbəb isə qatar yolunda işıqforların və şlangbaumun olmamasıdır. Neçə dəfə burada da hadisə baş verirdi yəni. Olsa daha yaxşı olardı, burada bir-bir ailə yaşayır. O günün BMW ailə ilə gelirdi, siqnal vermir, gəlirdi. 20 ildir burada işləyirəm, yine şlaqvan suzda burada işləyirik. Əvvəllər var idi. Əvvəllər var idi. Gəlməmişdən yol bağlanır, cəmaat bilir, maşın hamı. Ondan sonra qatar keçir, yol açılır, şalanbağımız, orada cəmaat keçir. Ama burada yoxdur. Yoxdur da. 2014-dən bəri gəlmişim, görməmişim. Var idi, sınıbda, maşın dəyib sınıbda. Əvvəl iki tərəfdə də var idi, yerlərdə qaldı, orada baxın. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti isə mövcud mənzərə ilə bağlı bildirdi ki, Bakı yük stansiyasının Əhmədli neft doldurma sahəsindəki dəmir yolu keçidi qorunmayan keçid hesab olunur. İntensivlik yüksək olmadığından ərazidə işıqforlar quraşdırılmayıb. Buna baxmayaraq, həmin ərazidə avtomobillərin hərəkətini tənzimləmək üçün yol nişanları qoyulub. Dəmir yolu keçidlərinin istismarına dair təlimata əsasən, qorunmayan keçidlərin qorunan keçidlərlə əvəzlənməsi üçün həmin ərazidən gün ərzində 16-dan çox qatar 7000-dən çox avtomobil hərəkət etməlidir. Bir sözlə, təhlükəni aradan qaldırmaq üçün qatarların da, nəqliyyat vasitələrinin də sayı artmalıdır. Əks təqdirdə nə işıqfor, nə də şlangbaumla danışmaq olar. İlahə Məmmədova, Həsən Eltürk, ARB Xəbər.